Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 22 Mart 2023-cü ildə Saray qəsəbəsi yaxınlığında Lexus markalı maşının qəzaya düşməsi nəticəsində avtomobili idarə edən əməkdar mədəniyyət işçisi Soy Production'un rəhbəri rejissor Oktay Əliyevin faciəvi şəkildə həlak olması ölkədə şok effekti yaradan növbəti hadisə oldu. Oxu24.com xəbər verir ki, Oktay Əliyevin uzun zamandır tikdirdiyi bağ evinin görüntüləri sürətlə yayılmaqdadır. Həmin villada tikinti işləri ilə əlaqədar mərhumun bir gündə həmin mənzildə yaşamaq imkanının olmadığı bildirilir. O da qeyd edilir ki, Oktay Əliyev qəzaya düşdüyü zaman həmin bağ evinə gül əkmək üçün gedirmiş. Qeyd edək ki, Oktay Əliyevin xanımı əməkdar artist Dilara Əliyevə və xalq artisti Mehriban Zəki müxtəlif dərəcəli xəsarətlərlə həmin qəzadan sağ çıxıblar.